şəkildə ləğv edilmiş MTN-in əməkdaşları barəsində başlanılmış cinayət işi üzrə aparılan operativ istintaq tədbirləri nəticəsində MTN-in keçmiş başçısı Eldar Mahmudovun əmisoğlu Vüqar Mahmudov həbs edilib. Bu barədə virtual Azorqa hüquq mühafizə orqanlarındakı etibar mənbələrdən məlumat verilib. Vüqar Mahmudova qarşı konkret hansı maddələr üzrə ittiham irəli sürüldüyü barədə daha sonra məlumat veriləcək.